Salam, hər vaxtınız xeyir. Kanal 13 İnternet Televiziyasının efirində Kamran Mahmudovun təqdimatında aktual verilişinə baxırsınız. Aktual verilişinin bugünkü qonağı Müsavat Partiyasının başqanı Arif Hacılıdır. Arif bəy, xoş gəlmişsiniz studiyamıza. Çox sağ olun, təşəkkür edirəm. Salamlayırıq sizi. Arif bəylə biz ölkənin siyasi durumu barəsində danışacağıq. Elə əvvəlcə onu öyrənək, sizin baxışlarınızı öyrənək, ölkənin son durumunu necə qiymətləndirirsiniz? Buyurun. Bir sıra sahələrdə yeni şərait yaranıb. İstər Qarabağ məsələsində, istər Azərbaycanda mövcud olan siyasi vəziyyətdə yeni şərait yaranıb, iqtisadi vəziyyət dəyişib. Yəni, bu baxımdan Azərbaycanın indiki durumu bundan əvvəlki durumundan fərqlənir. Neftin qiymətinin düşməsi, nefti olan tələbatın azalması ilə bağlı, eyni zamanda Azərbaycanda neft hasilatının azalması ilə əlaqədar müəyyən iqtisadi çətinliklər yaranıb və bu da bütövlükdə cəmiyyətdə gedən proseslərə təsir göstərir. Siyasi sahədə bəzi dəyişikliklər baş verib, bəzi siyasi məhbusların azadlığa buraxılması, beynəlxalq birliyin xüsusilə Azərbaycan hakimiyyətinə ölkədə demokratik islahatlar aparmaq istiqamətindəki təzyiqlərinin artması hesab edirəm ki, müəyyən yeni situasiya yaradıb. Eyni zamanda Qarabağ müharibəsində aprel ayının əvvəllərində gedən əməliyyatlar və bu əməliyyatların nəticələrindən sonra da Minsk qrupu həmsədrlərinin toplantısı, Ermənistan və Azərbaycan dövlət başçılarının görüşündə müzakirə olunan məsələlər, bu ayın sonunda bu müzakirələrin yenidən davam etdirilməsi hesab edirəm ki, indi ictimai-siyasi vəziyyət baxımından ən çox müzakirə olunmalı məsələlərdir. Və biz də sözsüz ki, bu veriliş daxilində bütün bu məsələlərə toxunmağa çalışacaq, amma son günlər diqqət çəkən bir məsələ var Müsavat Partiyasının adı ilə bağlı və bir xeyli cəmiyyətdə belə çaşqınlıq və bir qədər də yaxşı ovqat yaradıb bu xəbərlər. Söhbət Müsavat Partiyasının prokurorluğa müraciətindən gedir. Panama Papers ilə bağlı. Kim qərar, daha doğrusu, necə oldu qərara gəldiniz ki, belə bir addım atasınız? Buyurun. Bu, Azərbaycan üçün çox ciddi bir məsələdir. Söhbət yalnız Azərbaycanın ümumi imicinə dəyən zərbədən getmir burada. Həm də söhbət Azərbaycana məxsus olan əmlakın, vəsaitin kimlərsə tərəfindən mənimsənilməsindən gedir. Bu ittihamlar çox ciddi ittihamlardır və hesab edirəm ki, bu məsələlər araşdırılmalıdır. Normalda əslində bizim heç müraciətimizə ehtiyac olmamalıdır. Çünki Panama sənədlərində yalnız Azərbaycanın hakimiyyət dairələrinin nümayəndələrinin adları çəkilməyib. Bir çox ölkələrin, o cümlədən bir sıra demokratik ölkələrdə çalışan məmurların, tanımış şəxsiyyətlərin orada əmlakında olması məsələləri ortalığa çıxıb və bütün dünyada bu məsələyə reaksiya Azərbaycandan xeyli dərəcədə fərqlənir. Yəni, bir çox yüksək vəzifəli şəxslər istefaya gediblər, bir çox ölkələrdə bu məsələlərlə əlaqədar araşdırmalar başlayıb. Ancaq Azərbaycanda elə bir ki, bütün bunlar hamısı normal bir hadisələr kimi və ya normal hadisələrə oxşatmaq cəhdləri ortalıqdadır. Təbii ki, biz bununla barışa bilmərik və ona görə Azərbaycan prokurorluğuna, baş prokurora müraciət etdik ki, bu məsələləri araşdırsın və Azərbaycan cəmiyyətinə, Azərbaycan ictimaiyyətinə bu məsələlər barədə geniş məlumat versin. Bilirsiniz, bu sənədlər çap olunub. Bütün dünyada bu məsələlər ətrafında müzakirələr gedir. Azərbaycanın adı hallanır. Azərbaycanın yüksək vəzifəli şəxslərinin, o cümlədən birinci şəxsinin, onun ailə üzvlərinin adı hallanır. Ancaq Azərbaycan hakimiyyət nümayəndələri bu məsələlərlə əlaqədar bütün dünyanın aparıcı mətbuat orqanlarında bir sıra rəsmi qurumlarda müzakirələr getməsinə baxmayaraq, hətta bu məsələ ilə əlaqədar Azərbaycan ictimaiyyətinə bir açıqlama vermək, heç olmasa bunu təqzib etmək və yaxud düz etmişik, belə etmişik demək zorundadırlar. Ancaq onlar belə bir ehtiyac görmürlər və Azərbaycan hüquq-mühafizə orqanları da bu məsələlərdə maraqlanmır. Ona görə biz belə bir müraciətlə baş prokurora ərizə göndərdik. Araşdırılacağına əminsizmi? İstənilən halda biz bu məsələnin gündəlikdə olmasını və bu məsələlərin müzakirə olunmasının tərəfdarıyıq. Hesab edirəm ki, bu məsələnin gündəlikdə qalması və müzakirəsi baxımından bizim baş prokurorluğa müraciətimiz əhəmiyyət kəsb edir. Eyni zamanda biz Azərbaycanda bir hüquqi dövlət qurmaq istəyirik və hüquqi dövlətin də əsas şərtlərindən biri ondan ibarətdir ki, mübarizə təkcə siyasi müstəvidə yox, həm də hüquqi müstəvidə aparılmalıdır. Amma məsələnin başqa bir tərəfdə var, illərin təcrübəsi və nümunəsi əks effekti verə bilər. Nəyə nəzərdə tutursunuz? Yəni, Müsavat Partiyasına təqiblər, təziblər daha da çox ala bilər.
Təzyiqləri bizdə daim var və xüsusilə Panama sənədləri ilə əlaqədar bizim baş prokurorluğa müraciətimizdən sonra müxtəlif istiqamətlərdən, hətta belə özünü müxalifət nümayəndələri kimi göstərən mərkəzlərdən də Müsavat Partiyası üzərinə və şəxsən mənim üzərimə hücumların artdığını hiss edirəm. Hətta. Ancaq biz bütün bunları nəzərə alaraq və bu çətinlikləri görərək bu mübarizəyə qoşulmuşuq. Və bu bizi mübarizəmizdən yayındıra bilməz. Çünki söhbət Azərbaycanın ümummilli mənafələrindən gedirsə, söhbət burada Azərbaycanın 10 milyonlarla, 100 milyonlarla vəsaitindən gedirsə, biz bu məsələlərlə əlaqədar suskunluq nümayiş etdirə bilmərik. Yəni, biz öz mövqeyimizi bildirməli idik və öz mövqeyimizi bildirdik. Hesab edirəm ki, yalnız Müsavat Partiyası deyil, digər qüvvələr, məsələn, siyasi qüvvələr, müxalifət mərkəzləri, ziyalılar, ictimai təşkilatlar, vətəndaş cəmiyyəti, mətbuat orqanları da bu məsələlərə çox sərt və birmənalı münasibət bildirməlidir. Və ölkənin digər məsələlərini keçmək istəyərdim siyasətlə bağlı. Son vaxtlar ölkədə aparılan xarici siyasətdən gedir söhbət. Siyasət bir qədər insanlarda çaşqınlıq yaradır. Çünki fərqli mesajlar gəlməkdədir. Hakimiyyətdən bəzi insanlar qərbə mesajlar verir, bəziləri isə belə deyək, Rusiya yönümlü mesajlar verir, hətta qərbi tənqid edirlər. Bu məsələlərə münasibətiniz necədir? Azərbaycanın təəssüf ki, xarici siyasəti bərbad vəziyyətdədir. Ardıcıl sistemli bir xarici siyasət kursu yoxdur. Yalnız dövrün konyunkturasına uyğun xarici siyasət yeridilir. Eyni zamanda istər diplomatiya sahəsində, istər bütövlükdə xarici siyasət sahəsində ölkənin vahid bir ümumi strategiyası mövcud deyil və təşəbbüskarlıq Azərbaycan tərəfindən irəli sürülmür. Bu da yəqin ki, ölkədə avtoritar rejimin hökm sürməsi ilə bağlıdır. Çünki insanlar təşəbbüskarlıq göstərməkdən çəkinirlər və bu təşəbbüskarlığın onlara baha-başa gələcəyi qənaətinə gəlirlər. Ciddi məsələlərdən biri 2-5 aprel hərbi əməliyyatlarından sonra yaranmış vəziyyətdir. Yəni, 2-5 aprel hadisələri zamanı Azərbaycan tərəfi kifayət qədər düzgün addımlar atmışdı. Azərbaycan ərazi bütövlüyü istiqamətində öz tarixi haqqından, öz konstitusiyasının maddələrindən, müddialarından, eyni zamanda beynəlxalq hüququn verdiyi imkanlardan istifadə edərək ərazi bütövlüyünü təmin etmək üçün addımlar atmışdı və bu yolda biz 100 civarında şəhid verdik, çoxlu yaralananlarımız oldu. Azərbaycan cəmiyyəti bütövlükdə bu prosesi dəstək verdi, amma sonraki proseslər onu göstərdi ki, Azərbaycan hakimiyyəti həmin dövrdə əldə edilmiş nəticələri Azərbaycanın xeyrinə təsdiqləyə bilmədi. Ümumiyyətlə, xarici siyasət və diplomatiya sahəsində, danışıqlar sahəsində bu prosesin nəticələrindən faydalanma baş vermədi və keçirilən görüşdə, yəni Viyana görüşündə və indi ayın sonunda keçirilməsi nəzərdə tutulan görüşdə müzakirə olunan məsələlər onu göstərdi ki, əslində faktiki olaraq bu hərbi əməliyyatların nəticə etibarı ilə bir uğurundan Azərbaycan cəmiyyəti, Azərbaycan xarici siyasət institutları faydalanıb Azərbaycana xeyir gətirə bilmədi. Bu da bu məsələlər barədə də düşünmək lazımdır. O ki, qaldı Azərbaycanın xarici siyasət doktrinasına, əslində burada yeni kəşflər etməyə ehtiyac yoxdur. Azərbaycanın milli təhlükəsizlik konsepsiyası var və Azərbaycanın konstitusiyasında da Azərbaycanın xarici siyasətinin ümumi kursu, ümumi istiqamətləri göstərilib. Yəni, deklarativ olaraq Azərbaycan hakimiyyəti də, Azərbaycanda mövcud olan qanunvericilik də ölkənin avrointeqrasiya istiqamətində inkişafını nəzərdə tutur. Azərbaycanın milli təhlükəsizlik konsepsiyasında da məhz avrointeqrasiyası məsələsi, Güyan birliyinin möhkəmləndirilməsi məsələsi və digər məsələlər önəmli yer tutur. Azərbaycanın təhlükəsizlik sistemi ilə bağlı NATO ilə əməkdaşlığın genişləndirilməsi və s. məsələlər Azərbaycanın milli təhlükəsizlik konsepsiyasında birmənalı şəkildə qəbul olunub, göstərilib. Bu milli təhlükəsizlik konsepsiyası, səhv etmirəmsə, 2007-ci ildə qəbul olunub. Yəni, bu hakimiyyətin dövründə qəbul olunub. Konstitusiya da bu hakimiyyətin dövründə qəbul olunub. Sadəcə, təəssüf ki, Azərbaycanda bugün mövcud olan
hakimiyyət nə Azərbaycanın konstitusiyasına, nə də özünün qəbul etdiyi milli təhlükəsizlik konsepsiyasına əməl etmir. Ona görə də qeyri-müəyyən xarici siyasət kursu ortalığa çıxır. Bu da ki, Azərbaycanın indiki çətin duruma salır. Bu çətin durum, yəni hakimiyyətin daxilində də kitrəliyin göstəricisidir, yoxsa müəyyən bir yolun olmamasıdır? Mən hesab etmirəm ki, Azərbaycan hakimiyyətinin daxilində bu məsələlərlə əlaqədar hansısa diskussiyalar aparılır. Çünki diskussiyalar demokratik cəmiyyət üçün, demokratik quruluş üçün səciyyəvidir. Ola bilər ki, kimlərsə Azərbaycan hakimiyyətinin deyək ki, Rusiya meyilli siyasətindən narazıdır və bu barədə düşünür, ancaq hansısa ciddi ifadələrin şahidi olmamışıq və bir qayda olaraq istənilən hakimiyyət strukturunda, o cümlədən Xarici İşlər Nazirliyi strukturlarında kimlərsə xarici siyasət kursu ilə əlaqədar hər hansı bir təşəbbüskarlıq göstərirsə, hər hansı bir yeni fikirlər ortalığa atırsa, onlar dərhal cəzalandırılır və sistemdən kənarlaşdırılır. Bu inzibati orqanlara da aiddir, bu deyək ki, məhkəmə sisteminə də aiddir. Bir daha qeyd edirəm ki, avtoritar rejimlərdə təşəbbüskarlıq imkanları sıfıra inir. Ümumiyyətlə, Azərbaycanın xarici siyasəti Rusiya meyilli siyasətdirmi? Azərbaycanın xarici siyasətini daha çox qeyri-müəyyən siyasət adlandırmaq olar. Azərbaycan hakimiyyəti bəyan edir ki, Azərbaycan hakimiyyəti güya balanslaşdırılmış xarici siyasət yeridir. Əslində, özlüyündə balanslaşdırılmış siyasəti bir mənalı olaraq pis demək olmaz. Əgər doğrudan da real situasiyaya uyğun balanslaşdırılmış siyasət aparılırsa və bu siyasətin ölkənin mənafələri üçün müsbət nəticələri varsa, belə siyasətin aparılması da mümkündür. Ancaq Azərbaycan hakimiyyətinin apardığı siyasət balanslaşdırılmış siyasət deyil. Bu qeyri-müəyyən bir siyasətdir, bu aydın olmayan bir siyasətdir, bu Azərbaycanın mənafələrini nəzərə almayan bir siyasətdir və əslində Azərbaycanın bu məsələlərlə əlaqədar apardığı siyasət Azərbaycan üçün təhlükələr yaradır. Və bunun nəticəsidir ki, Azərbaycan əslində dünyanın heç bir güc mərkəzi ilə yaxşı münasibətlərdə deyil. Nə qərb strukturlarda inteqrasiya olunur, nə qərb tərəfindən müdafiə olunur. Eyni zamanda əslində faktiki olaraq Qarabağ münaqişəsi fonunda xüsusilə Rusiya Azərbaycanla eyni mövqedən yox, daha çox Ermənistanla eyni mövqedən çıxış edir. Azərbaycanın Qarabağ probleminin həlli ilə əlaqədar Rusiya ilə birgə siyasət aparması qeyri-mümkündür. Çünki Müstəqil Dövlətlər Birliyi daxilində Ermənistan da, Azərbaycan da hal-hazırda olsalar da, bundan kənarda Rusiyanın Ermənistanla hərbi müttəfiqlik müqaviləsi var. Və Ermənistan və Rusiya bu dövlətlər üçün hər hansı bir təhlükə yaranarsa, hərbi yolla həmin dövlətləri müdafiə etmək öhdəliyini öz üzərlərinə götürüblər. Ermənistan yeganə ölkədir ki, Ermənistan ərazisində Rusiya qoşunları, Rusiya hərbi hissələri, hərbi kontingenti mövcuddur. Heç kəsə sir deyil ki, Qarabağın işğal olunmasında Rusiyanın hərbi gücü bilavasitə birbaşa iştirak edib. Yəni, belə bir şəraitdə güya Qarabağ probleminin həllinin Rusiya vasitəsilə Azərbaycanın mənafələrinə uyğun olaraq həyata keçirilməsini düşünmək sadələfli olardı. Mən əminəm ki, heç kəs belə düşünmür. Sadəcə olaraq bəzi siyasi dairələr, xüsusilə Azərbaycanda indi hakimiyyətdə olan qüvvələr daha çox öz hakimiyyətlərini qorumaq məqsədi ilə belə bir siyasət yeridərək Rusiyanı hakimiyyətdən narazı salmamağa, Rusiyanın burada hakimiyyət dəyişikliyi meylinə düşməsini önləməyə çalışırlar. Yəni, Azərbaycan hakimiyyətinin Rusiya ilə bağlı apardığı siyasət Azərbaycanın milli mənafələrini yox, sırf Azərbaycan hakimiyyətinin maraqlarını nəzərə alaraq aparılır. Deyirsiniz ki, Azərbaycanın apardığı siyasət güc siyasətin nəticəsidir ki, heç bir güc dövlətləri Azərbaycanla münasibətləri yaxşı deyil. Amma bir tərəfdən də baxanda Azərbaycan hakimiyyətinin apardığı siyasətlə hesablaşırlar. Əgər belə olmasaydı, bu vaxta qədər nə Azərbaycan olardı, nə də ki Azərbaycanın indiki hakimiyyəti. Ən azından son səfərlər bunu deməyə əsas verir. Mən hesab edəmirəm ki, Azərbaycanda hakimiyyət dəyişikliyi 100% xarici qüvvələrdən asılıdır. Azərbaycanda hakimiyyət dəyişikliyi ilk növbədə Azərbaycan cəmiyyətindən, Azərbaycan xalqından asılıdır. Yəni, bu tək Azərbaycana yox, bütün dünyaya aiddir. Şimali Koreyanı götürək.
Yəni, hamıya məlumdur ki, dünyanın bir çox güc mərkəzləri Şimali Koreyanın hakimiyyətinin dəyişməsini və orada vəziyyətin dəyişməsini, eyni zamanda hakimiyyətin dəyişməsini, orada bir demokratik şəraitin yaranmasını arzuluyor. Görürsünüz, bu mümkün olmur. Deyək, Suriyanı götürək. Yəni, bizə daha yaxın olan bir ölkədir və həm ərazi baxımından, həm də deyək ki, müəyyən oxşarlıqlar mövcuddur. Yəni, Şimali Koreyadan daha inkişaf eləmiş bir cəmiyyət bir neçə il bundan əvvəl Suriyada mövcud idi. Və dünyanın bir çox güc mərkəzləri Suriyada hakimiyyətin dəyişməsini istəyir və bu məsələni birmənalı şəkildə irəli sürüb. Hətta deyək ki, Bəşər Əsədin əsas müdafiəçisi olan Rusiyanın özü onu birmənalı şəkildə müdafiə etməkdən çəkinir, amma bununla belə orada hakimiyyət dəyişikliyi bir neçə il ərzində baş vermir. Yəni, bir çox proseslər ölkənin içində olan şəraitdən asılıdır. Yəni, Azərbaycan cəmiyyəti, Azərbaycan xalqı öz iradəsini ortalığa qoyaraq ölkədə bir demokratik cəmiyyət yaratmaq uğrunda fədakar bir mübarizəyə qalxsa, və deyək ki, Azərbaycan müxalifət qüvvələri Azərbaycan cəmiyyətini belə bir mübarizəyə qaldırmağa nail olsa, heç bir xarici güc onun qarşısını ala bilməz. Necə ki, bu, deyək ki, 92-ci ildə olmuşdu. 92-ci ildə demokratik qüvvələr Azərbaycanda hakimiyyəti ələ alarkən Bakı şəhərində Rusiyanın 10 min nəfərlik hərbi kontingenti mövcud idi. Və aydın məsələ idi ki, Rusiya bilavasitə kommunist hakimiyyətini müdafiə edirdi və yeni hakimiyyətin qurulmasını istəmirdi. Bununla belə Azərbaycan xalqının iradəsi, Azərbaycan siyasi qüvvələrinin qoyduğu bir mənalı mövqe onunla nəticələndi ki, Azərbaycanda hakimiyyət dəyişikliyi baş verdi və 13 ay ərzində Azərbaycanda demokratik bir dövlət quruculuğu prosesi həyata keçirildi. Deyirsiniz ki, hakimiyyətin dəyişikliyi Azərbaycan xalqından və Azərbaycan cəmiyyətindən asılıdır. İlk növbədə. Amma Azərbaycan müxalifətinin adını çəkmirsiniz. Mən çəkdim, mən əksinə dedim ki, Azərbaycan müxalifəti bu mübarizəni təşkil etməyə nail olmalıdır. Yəni, ölkədə hal-hazırda əslində müxalifətin fəaliyyəti üçün şərait belə mövcud deyil. Yəni, Azərbaycanın aparıcı siyasi partiyaları dövlət büdcəsindən maliyyələşdirilmir. Fikir verin, ölkədə deyəsən 12 ya 13 dövlət büdcəsində maliyyələşdirilən partiyalar var. Amma məsələn, parlamentə düşən partiyalar. Müsavat partiyası bu partiyalardan biri deyil. Azərbaycan Xalq Cəbhəsi bu partiyalardan biri deyil. Deyək ki, Real Hərəkatı, Nida Vətəndaş Hərəkatı bu qismə daxil deyil. Bu dəqiqə dövlət büdcəsində maliyyələşən güya Azərbaycanda siyasi proseslərə təsir imkanları daha çox olan 13 siyasi partiyanın adını çək desək, siz həmin partiyaların adlarını çəkə bilməzsiniz. Mənə elə gəldi ki, mən də çəkə bilmərəm, baxmayaraq ki, 25 ilə yaxındır ki, peşəkar siyasətlə məşğulam. Yəni, ölkədə belə bir vəziyyət var. Ölkədə, məsələn, elə bir şərait yaranıb ki, elementar bir məsələ ilə əlaqədar, deyək ki, bütün dünyada faş olan, müzakirə olunan məsələ ilə əlaqədar baş prokurorluğa müraciət olunub, siz mənə sual verirsiniz ki, bunun sizin üçün hansı nəticələri ola bilər? Yəni, belə bir şəraitdə biz fəaliyyət göstəririk. Biz elə bir şəraitdə fəaliyyət göstəririk ki, heykəlin üstünə bir şüar yazmağa görə insanlara 12 il həbs cəzası nəzərdə tutan cinayət maddəsi açılır və onlar işgəncələrə məruz qalır və bu aşkar şəkildə həyata keçirilir. Biz elə bir ölkədə yaşayırıq ki, deyək ki, Müsavat Partiyasının başqanının müavini Fərəc Kərimli Facebook fəaliyyətinə görə, orada yazdığı statuslara görə, yaratdığı qruplara görə hal-hazırda güya narkotik əvvəlcə ticarətçisi, indi də istifadəçisi adı ilə həbsdədir. Bir çox adamlar heç bir günahı olmadan həbsə atılır. Partiyaların qərargahları əlindən alınıb. Siyasi partiyaların öz strukturlarının fəaliyyətinə imkan verilmir. Yəni, Azərbaycan hakimiyyəti hər vasitə ilə müxalifətin resurslarını onun əlindən almağa çalışır və xeyli dərəcədə müxalifətin resurslarını əlindən alıb, sərbəst toplaşma hüququnu faktiki olaraq ləğv edib, mətbuat bir hissəsi sıradan çıxarılıb, digər hissəsi hakimiyyət tərəfindən ələ alınıb. Yalnız bir neçə mətbuat orqanı var ki, azad sözün, ifadə azadlığının keşiyindədir. Onların da nümayəndələri daim təqib və təzyiqlərlə üzləşir. Siyasi partiyanın üzvü olan adam həm azadlığını, həm həyatını, həm də ilk növbədə isə iş yerini itirmək təhlükəsi ilə üzləşir. Məsələn, istənilən hətta bir orta məktəb müəlliminin müsavat üzvü olduğu və digər müxalifət partiyalarının üzvü olduğu bilindikdən sonra onlar partiyalardan kənarlaşdırılır və s. Yəni, indiki məhdud resurslarla hakimiyyətə qarşı bu dərəcədə mübarizə aparan
müxalifətçiləri yalnız alqışlamaq lazımdır. Yəni bundan daha artığını etmək üçün təəssüf ki, imkanlar məhduddur. Ancaq hesab etmirəm ki, bizim nüfuzumuz Azərbaycan cəmiyyətində ölkədə ciddi siyasi proseslərin getməsi üçün yetərli deyil. Hesab edirəm ki, bizim kifayət qədər nüfuzumuz var və bütün seçkilər də göstərir ki, müxalifət qüvvələrinin nümayəndələri hər hansı bir seçki dairəsində seçki prosesinə qatılırsa, istər prezidentliyə namizəd olsun, istər deputatlığa namizəd olsun, minimum resurslarla bütün bu təqib və təzyiqlərə baxmayaraq yenə də könüllü olaraq seçkilərə gələn seçicilərin əksəriyyəti müxalifət nümayəndələrinə səs verir. Ona görə hesab edirəm ki, ölkədə minimum demokratik şərait yarandıqdan sonra Azərbaycan cəmiyyəti artıq bütün bu məşəqqətlərə dözməkdən imtina etdiyi məqamda ölkədə qısa müddətdə demokratik bir cəmiyyətin qurulması, sürətli demokratik islahatların aparılması mümkün olacaq. Mən başqa çıxışlarımda da demişəm, Azərbaycanda belə bir təsəvvür yaradılmışdı ki, güya Azərbaycan cəmiyyəti ərazilərinin azad olunması uğrunda mübarizə aparmaq istəmir, Qarabağın işğalı ilə barışıb, övladlarının şəhid olmasını güya valideynlər istəmir, gənclər güya döyüşmək istəmir və s. Yəni belə bir təbliğat aparılırdı. Ancaq 2-5 aprel hadisələrində siz gördünüz mü, qısa bir müddət ərzində Azərbaycan cəmiyyətində necə böyük bir toparlanma getdi, necə böyük bir təbliğat getdi. İnsanlar yaşlı adamlar təklif edirdilər ki, onları heç olmasa arxa cəbhədə fəaliyyətinə imkan yaratsınlar. Gənclər, hətta deyək ki, kifayət qədər maddi cəhətdən təmin olunmuş gənclər belə sərhəd bölgələrinə gedərək onların hərbi hissələrə adlarının yazılmasını və döyüş bölgələrinə aparılmasını xahiş edirdilər. Bu, Azərbaycan ərazi bütövlüyü uğrunda yaranan bir fədakarlıq dalğası idi. Mən hesab edirəm ki, Azərbaycanda demokratiya uğrunda, azadlıq uğrunda ölkədə olan bu korrupsiya və rüşvətxorluğa son qoyulması, bu haqsızlığa son qoyulması uğrunda da belə bir fədakarlıq dalğası qalxacaq və həmin fədakarlıq dalğasının qalxacağı gün uzaqda da deyil. Və hesab edirəm ki, həmin dövrdə Azərbaycanda cəmiyyəti normal şəkildə idarə edəcək, konstitusiya və qanunlar çərçivəsində yönəldəcək siyasi qüvvələr var. Siyasi liderlər var. Bu baxımdan Azərbaycandakı vəziyyətin deyək ki, bir sıra ərəb ölkələrində olduğu kimi başqa bir istiqamətə yönəlməsi ehtimalları azdır. Çünki Azərbaycan cəmiyyəti öz inkişaf səviyyəsinə görə İraq cəmiyyətindən də, Tunis cəmiyyətindən də, Misir cəmiyyətindən də, Suriya cəmiyyətindən də xeyli dərəcədə fərqlənir. Azərbaycan cəmiyyəti öz inkişaf səviyyəsinə görə Gürcüstan cəmiyyəti ilə, Ukrayna cəmiyyəti ilə, bəzi Şərqi Avropa ölkələri cəmiyyətləri ilə eyni səviyyədədir. Bunların bəzilərini hətta üstün inkişaf səviyyəsindədir və hesab edirəm ki, Azərbaycanda demokratiyaya keçid, deyək ki, Ərəb ölkələrində olduğu kimi ağrılı dağıntılar, qətillər, terrorlar vasitəsilə yox, sivil yolla baş verəcək. Bunun nümunəsi Azərbaycanda olub. Azərbaycanda 1992-ci ilin may ayında deyək ki, dinc bir dəyişiklik prosesi baş verib və belə bir proses yenə də ölkədə baş verəcək və Azərbaycanda hesab edirəm ki, firavan demokratik bir cəmiyyət qurulacaq. Deyirsiniz ki, olacaq və deyirsiniz ki, uzaqda deyil, amma indi bizə baxan tamaşaçılarımızdan haqlı bir sual eşidilə bilər ki, əslində bizim indi onları eşitmək imkanımız yoxdur, amma hər halda mən yəqin yazacaqlar. Xüsusilə Facebook, sosial şəbəkəsində bizim bütün çıxışlarımızı Azərbaycan cəmiyyəti kifayət qədər təftiş edir və biz də çox maraq və diqqətlə bu qeydləri oxuyuruq. Mən istəyirəm ki, onlardan əvvələ düşün və bu sualı onların adından verim sizə. Nə vaxt, Arif bəy, nə qədər gözləmək lazımdır? Artıq 23 ildir gözləyirlər. Məncə çox gözləmək lazım deyil. Bir çox əlamətlər göstərir ki, Azərbaycanda demokratik cəmiyyətin qurulacağı gün çox da uzaqda deyil. Həm dünyada gedən proseslər, həm regionda gedən proseslər, Azərbaycan cəmiyyətinin özünün daxilində baş verən proseslər göstərir ki, Azərbaycan cəmiyyəti dəyişikliyə hamilədir. Yəni, yaxın vaxtlarda ölkədə ciddi dəyişikliklər baş verəcək. Bu il də ola bilər, amma əminliklə deyirəm ki, 3-5 ildən o yana keçməyəcək. Amma Rusiya faktoru var ortada. Rusiya bəzi zəifləməkdədir, özünüz bunun şahidisiniz. Yəni, bugünkü Rusiya ilə, deyək ki, 5 il əvvəlki Rusiyanı müqayisə etmək olmaz. Baxın, bu illər ərzində nələr baş verib?
Uzun müddət idi ki, Qorbaçovun hakimiyyətindən sonra, hakimiyyət dövründən və yenidən qurma siyasətindən sonra soyuq müharibə dayanmışdı. Yəni, Qərblə, Birləşmiş Ştatlarla Rusiyanın arasında kifayət qədər normal münasibətlər inkişaf edirdi və onlar öz xarici siyasətlərini uzlaşdırmağa çalışırdılar. Ancaq xüsusilə Qırımın işğalından sonra, Ukraynada Donbasın işğalından sonra soyuq müharibə dayandı və indi soyuq müharibə bərpa olunub və Qərb dövlətləri ilə Rusiya arasında düşmənçilik münasibətləri bərpa olunub. Ukrayna ilə Rusiya dost dövlətlər idi. Yəni, Ukrayna qüdrətli bir dövlətdir. Ukrayna Rusiyanın qərb sərhəddində yerləşən qüdrətli bir dövlətdir. Və Ukrayna ilə Rusiyanın münasibətlərinin dostluq münasibətlərindən, düşmənçilik münasibətlərinə keçməsi də Rusiyanı zəiflədən faktordur. Türkiyə ilə Rusiya münasibətləri, deyək ki, dinc yanaşı yaşama münasibətləri mövcud idi və faktiki olaraq Rusiya həm də Türkiyə ilə dostluq münasibətlərindən faydalanaraq öz iqtisadi və siyasi mövqeyini, təsir imkanlarını artırmağa nail olurdu. İndi Türkiyə ilə Rusiya arasında çox böyük düşmənçilik münasibətləri formalaşıb. Neftin qiyməti aşağı düşüb. Rusiyadan qərbin asılılığı, yəni deyək ki, neft və qazla bağlı asılılığı, deyək ki, 5 il bundan əvvəl olduğu dövrə nisbətən azalıb. Rusiyanın iqtisadi potensialı azalıb. Rusiyanın daxilində, deyək ki, mövcud rejimə qarşı olan müqavimət artıb. Bütün bu amillər Rusiyanın təsir imkanlarını məhdudlaşdırır. İranla yollar ayrılıb. Bu da vacib məsələlərdən biridir. Mən hesab etmirəm ki, deyək ki, Rusiya o dərəcədə zəifləyəcək ki, Azərbaycan öz hərbi potensialına görə, hərbi gücündən sonra Rusiyadan daha qüdrətli dövlət olacaq. Xeyr, Azərbaycanın belə imkanları yoxdur ki, yaxın dövrlərdə Rusiyadan daha təsirli, daha güclü bir dövlət olsun, təsir imkanlarına malik olsun. Amma buna zərurət də yoxdur. Deyək ki, iqtisadi potensialına görə, hərbi potensialına görə Estoniya, Latviya, Litva Azərbaycandan xeyli dərəcədə zəif dövlətlərdir. Əhalisi də Azərbaycan əhalisindən azdır, ərazisi də Azərbaycan ərazisindən azdır. Deyək ki, iqtisadi potensial, iqtisadi imkanları Azərbaycanda, Azərbaycanın deyək ki, potensialından imkanlarına məhduddur. Bununla belə Rusiya bu ölkələrin müstəqilliyi ilə barışmalı oldu və Baltikanı ölkələri bugün postsovet məkanı adlandırmaq mümkün deyil. Yəni, faktiki olaraq bu ölkələr tam şəkildə avro inteqrasiya prosesini başa çatdırıblar. Eyni proses Ukrayna və Gürcüstanda gedir. Baxmayaraq ki, Azərbaycanda Dağlıq Qarabağ, Gürcüstanda Osetiya, Abxaziya, Ukraynada Kırım və Donbas, Moldovada Pridnestrovye ərazilərini işğal altında saxlamaqla Rusiya bu dörd ölkəyə öz təsir imkanlarını qoruyub saxlamaqdadır. Ancaq əks proseslər gedir. Moldova qurtulur, Ukrayna qurtulur, Gürcüstan qurtulur, növbədə Azərbaycandır. Ermənistan isə öz xarici siyasətini Rusiyadan ayırmaq fikrində deyil. Ermənistanın ümumiyyətlə bir dövlət kimi mövcudluğunun özü də Rusiyanın xarici siyasətinin və Türkiyəyə qarşı, Azərbaycana qarşı imperiya ambisiyalarını həyata keçirtmək məqsədi ilə yaranmış bir dövlətdir. Yəni, Ermənistan dövləti süni sürətdə yaradılmış bir dövlətdir. Qarabağ konflikti bilavasitə Rusiyanın iştirakı ilə və Rusiyanın xarici siyasət kursunun, Rusiyanın hərbi təcavüz siyasətinin məhsulu olaraq ortalığa çıxmış bir konfliktdir və bu konfliktlərin də həll olunması istiqamətində proseslər gedəcək. Mən hesab edirəm ki, yaxın zamanlarda Ukrayna, ardınca Gürcüstan avrointeqrasiya prosesini yekunlaşdıracaq və Avropanın bir parçasına çevriləcək. Bu ölkələrdən sonra növbə Azərbaycanındır. Yəni, Azərbaycan hal-hazırda dünyanın demokratiyaya keçid baxımından birinci yerdə növbədə olan dövlətidir. Yəni, o növbədə birinci yerdə Azərbaycan dayanır. Azərbaycanda demokratik cəmiyyətin qurulması bəşəriyyətin maraqlarına uyğundur. Yəni, mən hesab edirəm ki, Azərbaycanda demokratik bir dövlət qurulsa, bu, bütün müsəlman dövlətləri sırasında nümunə olan bir dövlət olacaq. Türk dünyası sırasında nümunə olan bir dövlət olacaq. Mən hesab edirəm ki, Azərbaycanda Türkiyəyə nisbətən daha demokratik olan, daha sivil olan bir dövlət qurmaq üçün kifayət qədər potensial, kifayət qədər imkanlar var. Azərbaycan cəmiyyətinin inkişaf səviyyəsi, Azərbaycanda mövcud olan ənənələr
vərdişlər, insanların davranışları, insanların dünya görüşü, təhsil səviyyəsi ona imkan verir ki, Azərbaycanda hətta Türkiyədən daha tez və Türkiyədən daha demokratik, daha sivil olan bir dövlət qurmaq mümkün olsun. Azərbaycanda demokratik dövlətin qurulması, demokratik cəmiyyətin qurulması bütün şərq üçün, yəni Orta Asiya üçün bir nümunə olacaq. Bütün dünya üçün, bəşəriyyət üçün, bəşəriyyətdə olan bütün müsəlman dövlətləri üçün, İslam dövlətləri üçün və Şərq dövlətləri üçün bir nümunə olacaq. Bu baxımdan Azərbaycanda bir daha təkrar edirəm ki, demokratik dövlətin qurulması, demokratik cəmiyyətin qurulması bəşəriyyətin maraqlarına uyğundur. Və yeri gəlmişkən, bayaq söhbətinizdə iki dəfə vurguladınız. 92-ci il demokratik dəyişikliklərin, hakim qüvvələrin hakimiyyətə gəlməsi barəsində və elə yeri gəlmişkən söhbətimiz üstünə düşür. Son günlər 4 iyun qiyamı ilə bağlı fərqli-fərqli müsahibələr yayımlanır medialarda və sizin də buna bir maraqlı reaksiyanız olmuşdu Facebook səhifəsində. Səhv etmirəmsə yazmışdınız ki, deyəsən Azərbaycan dəyişikliyə doğru gedir və həmin adamlar yenə də gündəmdədir və hansısa çağırışlar edilər və həmin adamların adlarını çəkmirəm. Nə ilə bağlı idi bu? Çox ciddi bir fəallıq ortalıqdadır və bir çox adamların məsələlərə münasibəti oxşardır. Yəni, 4 iyunda qiyamın baş verdiyini hamı etiraf edir. 4 iyun qiyamının nəticəsində Azərbaycanın çox böyük fəlakətlərə düçar olduğunu da hamı dərk edir, yazır, qəbul edir. Ancaq çox maraqlıdır ki, bir çox adamlar cavabdeh qismində yox, ittihamçı qismində danışırlar. Yəni, bu hadisə törənibsə, bu hadisəni törədənlər var, bu hadisənin arxasında dayananlar var. Mən bir bu mövzuda bir rəvayət danışmaq istəyirəm. Bir kəndlinin malqarasını oğurlayırlar. Qonşular toparlaşır. Hamı buna irad tutur. Biri deyir ki, gərək qapını balaca eləyərdin. Biri deyir ki, gərək qıfılı böyük eləyərdin. Biri deyir ki, gərək malqaranın qarşısına bir çoban iti bağlayardın və s. Axırda bu kəndli bu iradlardan yorulur. Deyir ki, bəlkə biriniz də bu oğruya bir irad tutasınız. Biriniz onu günahlandırasınız. Yəni, oğrunun da bir günahı yoxdur mu gəlib ki, mənim malqaramı oğruyub? Yəni, 4 iyun qiyamı ilə bağlı belə bir vəziyyət yaranıb. Hamı Elçibəy hökumətini, hakimiyyəti qorumamaqda, deyək ki, müxalifətin silahlanmasına imkan verməkdə, xarici qüvvələrin bu adamlar vasitəsilə hakimiyyət çevrilişinin qarşısını almaq üçün profilaktik tədbirlər görməməkdə ittiham edir. Biz bunu qəbul edirik. Azərbaycan xalqı Elçi bəyə və onun hökumətinə 5 il müddətində Azərbaycana rəhbərlik etmək mandatı vermişdi. Ancaq təxminən 1 il sonra baş verən qiyam nəticəsində bu mandat alındı. Biz buna görə məsuliyyət daşıyırıq. Elçi bəy hökuməti buna görə məsuliyyət daşıyır. Amma bu mandatı alanlar, bu qiyamı törədənlər, konstitusiyanı pozanlar, xarici qüvvələrlə əlbir olanlar, bu qiyam nəticəsində Azərbaycan ərazilərinin işğal olunmasına şərait yaradanlar məsuliyyət daşımırmı? Həmin adamlar cavabdeh deyillərmi? Məhz həmin adamlar, o işləri görmüş adamlar bugün ittihamçı qismində çıxış edirlər. Əslində, bu adamlar nə tarix qarşısında, nə Azərbaycan xalqı qarşısında gördüyü əməllərin cəzasını çəkməyiblər. 4 iyun qiyamına görə normal bir istintaq aparılmayıb. Bu istintaq aparılmalıdır. Bu adamlar cəzalandırılmalıdır. Azərbaycanı bu böyük fəlakətlərə düçar etdiklərinə görə həm tarix qarşısında, həm Azərbaycan xalqı qarşısında, eyni zamanda qanun qarşısında cavab verməlidir və mən bu fikrimi də açıq şəkildə öz deməli açıqlamalarımda demişəm və bundan sonra da təkrar etmək niyyətindəyəm. Çünki biz tarixdən nəticə çıxartmalıyıq, tarixdən dərs almalıyıq. 28 apreldə Bakını işğal edənlər, onlara şərait yaradanlar, onların önündə gedənlər cəzalanmadı, heç ümumi qınağa da düçar olmadılar. Onların bir çoxunun heykəlləri Bakı şəhərində bugün də ucaldılmaqda, onların adına şəhərlər, küçələr olmaqda bugün də davam edir. Eyni zamanda 4 iyun hadisələrində, deməli, deyək ki, xarici qüvvələrlə əlbir olanlar, bu qiyamı törədərək konstitusiyanı və qanunları pozanlar da
Bugün açıq şəkildə gəzərək nəinki öz səhvlərini etiraf etmir, nəinki gördüyü əməllərə görə cəza çəkmir, əksinə ittihamçı qismində çıxış edərək onların qarşısını almayanları ittiham etməkdədir. Təbii ki, biz bu məsələlərə münasibət bildirməliyik ki, bugünkü gənclik real vəziyyətin, o dövrdə baş verənlərin mahiyyətinin nədən ibarət olduğunu bilsin. Təşəkkür edirəm Arif bəy. Gəldiyiniz üçün əslində 4 iyun söhbəti uzaq tarix olmasa da bir xeyli araşdırılmalı mövzudur və hər kəsin o dövrün şahidlərinin bu məsələni birgə müzakirə edib və nəticələr barəsində doğru məlumat çatdırılmalıdır. Təbii ki, biz o məsələləri müzakirə etməliyik. Həm siyasi müzakirələr olmalıdır, həm real bir istintaq işi aparmalıdır. Ancaq o məsələlərin üzərində tıxlanmaq olmaz. Biz gələcəyə baxmalıyıq və mən Azərbaycan cəmiyyətinin gələcəyinə, Azərbaycan xalqının və Azərbaycan dövlətinin parlaq gələcəyinə inanıram. Mən sadəcə demək istəyirdim ki, bunu yarım saatın içində, xüsusən də yarım saatın son dəqiqələrinə sığışdırmaq mümkün deyil. Bir daha təşəkkür bildirirəm gəldiyiniz üçün və suallarımızı cavablandırdığınız üçün. Qonağımız Müsavat Partiyasının başqanı Arif Hacılı idi. Aktual verilişi burada öz işini yekunlaşdırır. Növbəti görüşlərə dək salamat qalın.